bugün mikro ve kiçik sahibkarların öz istehsal etdiyi məhsulları iri satış şəbəkələrində satışının təşkil edilməsi çətindir. Artıq bununla bağlı dövlət dəstəyi göstəriləcək. Bu dəstəkdən kimlər yararlanacaq? Suallarımızı cavablandırmaq üçün Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin departament rəhbəri Natiq Heydarovla video bağlantı yaratmışıq. Natiq müəllim, salam. Salam. Biznes Azərbaycan verilişində xoş gördük sizi. Təşəkkür edirəm, çox sağ olun. Mikro və kiçik sahibkarların istehsal etdikləri məhsulu iri satış şəbəkələrində satışının təşkil edilməsi üçün hansı addımlar atılır? Azərbaycan Respublikası Prezidentinin 1 dekabr 2021-ci il tarixli fərmanı ilə mikro və kiçik sahibkarlıq subyektlərinin istehsal etdikləri məhsulların ticarət şəbəkələrində satışının genişləndirilməsinə dəstək qaydası təsdiq edilmişdir. Sözü gedən sənəd mikro və kiçik sahibkarlıq subyektlərinin istehsal etdikləri məhsulların ölkə arasında fəaliyyət göstərən ticarət şəbəkələrində satışının genişləndirilməsinə, o cümlədən istehsal edilmiş məhsulların satışı ilə bağlı ticarət fəaliyyətinin təşkilində çəkilən xərclərin ödənilməsi şərtlərini müəyyən edir. Bu ilə bağlı eyni zamanda məlumat üçün sizə deyim ki, artıq müraciətlərin qəbuluna agentlik tərəfindən başlanılmışdır. Regionlarda fəaliyyət göstərən mikro və kiçik sahibkarlara paytaxt və ölkənin digər iri şəhərlərinin bazarlarına çıxışına, həmçinin mikro və kiçik sahibkarların istehsal etdikləri məhsulların səviyyəsinin iri ticarət şəbəkələrində tətbiq olunan tələblərə, yəni burada keyfiyyət, qablaşdırma və s. onlar nəzərdə tutulur. Ümumiyyətlə, çatdırılması məsələsi. Eyni zamanda əhalinin yerli mallara çıxış imkanlarının daha da çox genişləndirilməsinə, ölkəyə idxal olunmuş xarici malların yerli istehsal malları ilə əvəz olunmasına daha çox şərait yaradacaqdır. Bu fərman yalnız regionlarda olan sahibkarlara aiddir. Bu sualınıza belə bir cavab verim ki, ümumiyyətlə dəstəkdən faydalanacaq sahibkarların seçilməsi zamanı meyarlar vardır. Məhsulun Azərbaycanda ilk dəfə istehsal olunması, həmçinin məhsulun idxalı əvəzləmək potensialının olması, bundan başqa məhsulun Bakı şəhəri və Abşeron rayonu istisna olmaqla digər regionlarda istehsal edilməsi və sonuncu isə ümumiyyətlə sahibkarın ticarət şəbəkədən çıxış təcrübəsinin olmaması. Bu meyarlara uyğun olaraq sözü gedən dəstəkdən mikro və kiçik sahibkarlar yəni istifadə edə bilər. Söhbət burada hansı dəstəkdən gedir? Biz hansı addımlardan istifadə edəcəyik? Dəstəkdən ümumiyyətlə məlumat üçün deyim ki, mikro və kiçik sahibkarlar istifadə edə bilərlər. Bu dəstək çərçivəsində ticarət obyektində ümumiyyətlə sahibkarın istifadəsində veriləcək satış yerinin ölçüsü barədə məlumat vermək istəyirəm. Bu 50 santimetrdir. Həmçinin məhsulların satış sahəsində yerləşdirilməsi müddəti isə 3 aydır. Burada bir nüansı nəzərdə tutmaq lazımdır ki, ümumiyyətlə müraciət edənlərin sayı və istehlakçıların satış yerlərində yerləşdirilən məhsullara olan marağının həcmi də nəzərə alınmaqla bu müddət əlavə olaraq 3 ayda uzadıla bilər. Yəni burada Natiq müəllim, icarə haqqı dediyiniz zaman nəyi nəzərdə tutursunuz? Şərti bir sahibkar 10 manata olan bir məhsulu ticarət şirkətinə verir. O şirkət də o məhsulun üzərinə öz xeyrini qoyur və piştaxtaya şərti 12 manata qoyur. Burada söhbət hansı dəstəkdən gedir? Necə baş verəcək dəstək? Agentlik tərəfindən bir ticarət şəbəkəsində yerlər icarəyə götürülür. Birinci bu yerlər icarəyə götürüldükdən sonra həmin o icarədə belə deyim də, yəni mikro sahibkarlıq subyekti onun istifadəsinə verilən satış sahəsinə görə icarə haqqının 20%-i, kiçik sahibkarlıq subyekti isə 50%-ini ümumiyyətlə ödəyəcəkdir. Sahibkarlar sadəcə olaraq proporsional qaydada bölünür. Onlara verilmiş yerə uyğun olaraq həmin o icarə haqqının mikro 20%-i, kiçik sahibkarlıq isə 50%-ini ödəyəcəklər. Bu zaman pərakəndə satış qiyməti kimin tərəfindən təyin ediləcək? Pərakəndə satış sahibkar tərəfindən əlbəttə ki, burada müəyyən olmalıdır. Yəni hansı sahibkar? Satan sahibkar ya mikro kiçik sahibkar? Xeyr, mikro kiçik sahibkar. Bu zaman vergi ödənişi necə baş verəcək? Çünki mikro və ya kiçik sahibkar bir dəfə məhsulu istehsal edir, bu zaman vergi ödəyir. Bunu pərakəndə şəbəkədə satdığı zaman bu başqa bir vergi yükü formalaşır. Əlbəttə ki, burada bəzi suallar da əmələ yola aça bilər. Yəni, ümumiyyətlə, ticarət şəbəkəsində, ümumiyyətlə, çıxışla əlaqədar olaraq hal-hazırda bu istiqamətli işlər görür. Amma nəzərdə tutmaq lazımdır ki, mikro-kiçik sahibkar burada mütəmadi olaraq öz mallarını yəni, satmayacaq. Yəni, orada müəyyən bir limit var. Yəni, 3 ay biz onlara bu dəstəyə göstəririk. 3 ay ərzində həmin o sahibkar, belə deyim də, yəni,
artık yani iri ticaret şəbəkəsindən necə çıxmaq lazımdır, hansı qaydalar var, hansı çərçivədə, sonra onların vergi məsələləri bunlarla bağlı məlumatlanır və məlumatlandıqda o artıq belə deyim də ilkin test kimi olur onlar üçün. Bu testdən sonra artıq onlar iri ticaret şəbəkəsindən danışıqlar apararaq yenidən orada öz məhsullarını satışını təşkil edə bilər. Çox sağ olun, çox minnətdarım. Təşəkkür edirəm, minnətdarım. Sağ olun. Sağ olun.